Gündəmə aid ən son xəbərləri Xəbər Bucağı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Sumqayıtda 83 yaşlı qadının meyiti tapılıb. Milyaz Bakutviya istinadla bildirir ki, hadisə şəhərin 3-cü mikrorayonunda qeydə alınıb. 1941-ci il təvəllüdlü Abdullayeva Pərizad Qədir qızından 3 gün ərzində xəbər ala bilməyən qonşular hüquq mühafizə orqanlarına məlumat veriblər. Qonşular bildirirlər ki, uzun müddət Azərbaycan Dövlət Neft və Sənaye Universitetində dərs deyən qadının övladı olsa da, o tək yaşayıb. Polislər evə daxil olan zaman görüblər ki, qadın çiməndən sonra çılpaq formada yerə uzanıb və ağzından qan gəlib. Məlumat üçün bildirək ki, onun üzərində zorakılıq əlamətləri olmayıb.